Salam, Plus Home-un dəyərli izləyiciləri. Bugün sizə Xırdalanda şəhərin mərkəzində olan ümumi sahəsi 660 kvadrat metrlik 2 mərtəbəli möhtəşəm obyektimizi təqdim edirəm. Buyurun. 330 kvadrat metr olan birinci mərtəbəmizi gəlin birlikdə gəzək. Burayı isə obyektimizin ikinci mərtəbəsidir və qeyd edim ki, burada sanitar qovşaq, inzibati otaq və ambar otağı mövcuddur. Obyektimiz restoranlar şəbəkəsi, klinika, mebel salonu və digər bunun kimi biznes sahələri üçün daha uyğundur. İcarədə olan obyektimizin qiyməti isə bu videodan gələn bir som izləyiciləri üçün 6000 manatı 4000 manat olacaq. Ətraflı məlumat üçün aşağıda qeyd olunan nömrə ilə əlaqə saxlayın.